Mən Quliyev Atif Ayıboğluyam. Şahbüzr rayonunun Badam kəndindənəm. 1973-cü ildə anadan olmuşam. 1991-ci ildə həqiqi hərbi xidmətə çağırılmışam. 1992-ci ildə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən ağır döyüşlərdə 92-ci ildə gözümü itirmişəm. Mənim haliyədə gözümün biri şüşə gözdür. Yəni bunu elə bir çıxardım qoyana. Bir də siz də baxın, baba bu gözdür, bu əldir. Bu, hər kəs buna xahiş edirəm, diqqət eləsin, diqqətlə baxsın. Azərbaycan Respublikasında 29 ildir ki, mən kirayə yaşayıram, Nizami rayon, Cəmkid Naxçıvan qalxı, ev 62-də. Ailəm, uşaqlarım, nəvələrim, hamısı bir yerdə kirayə yaşayıram. Bütün rəhbərliklərə, nazirlərə, icra başlarına, hamısına müraciətlər eləmişəm yazılı formada. Mənə heç kim nə kömək eləmir, nə də bir yaxınlıq eləmiblər ki, nəsə bir kömək gözləsinlər. Hansı bir nazirə də demişəm, icra başına da demişəm, deyib ki, mən prezident zat bura təyin eləmir. Deyib ki, mən nə deyirsən, deyib. Bəs kim təyin edib onları? Valla bilmirəm, onları təyin eləyən adam yəqin ki, bizim prezidentimiz olar. Prezidenti də saymamazlıq edirlər. Prezident administrasiyasının yeni yadalmış rəhbərliyində. Demək, Zeynal Nəqdəliyevin qəbulunda oldum, dedi ki, prezidentin məktubunu ver. Prezidentin məktubundan sonra zəng eləyərsiniz, nömrə vermişlər. Zəng elədim, dedilər, nə prezident, nə bir şey, nə məktub. Geç kimə şikayət etsən, dedi. Gəldim sonra prezident aparatına bırar. Müraciət elədim ki, bəs belə-belə Zeynal Nəqdəliyevin qəbulunda da oldum. Mənə bu cavabı verdi. Dedilər, ola bilməz, bir də gedirək. Getdim Şəfiqə xanımın təzdən yanına getdim. Dedi ki, biz səni tabi də qəbula yazmayacaq, geç kimə şikayət etsən, elə. Prezident administrasiyası yeni yaradılmış prezident administrasiyasının qəbul şöbəsinin rəhbəridir. Yazılı, orada qəbula yazmanın rəhbəridir. Da biz bu ölkədə prezidentdən safayım kimə güvənək, kimə sözümüzü deyək. Bu bizim polis asaçlarımızı qoruyanlar, Allah canlarını sağ eləsin. Hamısı da mənə tanıyır, hamısı da görür. Hamısına da böyük bir hörmətim var. Mən kiməsə hörmətsizlik eləməmişəm, deyəsiniz ki, hörmətsizlik eləyib. Bu adam danışıqdan mı, oturuşuqdan mı, duruşuqdan mı, bu hörmətsiz insandır. Bax burada bütün məktublar, bax burada var, bax. Burada Azərbaycan Respublikasının, bax bu prezident administrasiyasından verilən məktublardır. Bax burada bu bələdiyyənin verdiyi sənəddir, kağızıdır. Yazıb ki, biz heç nə eləyən marik, prezidentlikdir torpaq. Biz torpaq vermirik. Kirayə yaşayıram, qardaş. Bu da o vaxtı yazılmış Hacıbala Axtalbovun öz imzası ilə, başkərin verdiyi qərar. Yenə də burada, baxın, hamısından da var. Burada yenə yazıblar ki, Azərbaycan Respublikasının prezidenti 2008-ci ildə sərəncam imzalayıb, dövlət və bələdiyyət mülkiyyətində olan torpaqlar hər zansı və müsabiqə yolu ilə satılır. Qardaş, prezident bizə bugün içində qayağı göstərir. Bizə köməkliyə eləyir. Bunlar deyək ki, nə prezidenti var? Ayıb deyək, belə bir dövlət məmurlarına ayıb olsun. Millət vəkillərinin hamısı ilə görüşüm olub. Sözümü demişəm, nazirlərlə görüşüm olub. Bu, burada hamısını da, bütün nazirlərə qardaş yazmışam, pozmuşam. Kimə də deyirsən, deyir ki, kimə şikayət edirsən elə. Bu ölkədə prezidentin sayan yoxdur, prezidentin verdiyi fərmanlar da bizə aid deyil. Geç kimə hansı ölkəyə deyir. Hala mənə bir dəfəmdə şeylərdilər, dedilər ki, sən get Amerika səfirliyinə, Fransa səfirliyinə, İngiltərə səfirliyinə, get ora müraciət elə, bax onlar sənə qəbul eləyər, sənə köməklik göstərirlər. Getdim, çıxdım yuxarıda, buradan yuxarıya belə mənə göndərdilər, getdim Tazna Targovu tərəfə. Getdim orada. Orada da bir dənə şey elədim. Dedim ki, öz belə olma. Mənim at familiyamı götürdülər. Dedilər ki, biz sizinlə əlaqə saxlayacaq. Gəldim ora. Təzdən dedim ki, bəs nömrə vermişim. Dedi ki, bəs bizdə icraza yoxdur. Gərək sizin prezidentiniz bizə elə bir şey göstəriş verir ki, bunun Azərbaycan vatandaşlığından çıxarırız. Dedim, mən nətəri, mənə başa düşə bilməmi. Mən prezidentə yazılı sürətdə vermişəm. Yazılı sürətdə sənət var orada. Yazılı sürətdə vermişəm. Hələ burada Zeynal Nəqdəliyevə məktubu da verdim, prezidentin o məktubları. Niyə qardaş, qurban olun sizə. Siz mənim hamımız qardaşımsınız. Mən sizin üçün, xalq üçün canımı qoymuşam.
Ama deyir ki, burada belirli, deyir ki, sen prezidentin maktubunu vermişsin bize, ha? Biz de ver. Deyirim, 5 tane maktub verim, onda ne? Bas, ne tür olur? Tağım aldım buradan bana belirli, deyir ki, adı sen ne? Söyleyorsan, biz sana neyin yeri? Biz torpaqardan olaq verir. Deyirim, bak sizin ne tər o ticaret markazınız var, bir belə villalarınız var. Bunu hardan almışsınız? Bak kardeş, mən gedim bu vətən üçün canımı verim, bu torpaq üçün. Biz torpaqdan yana çalışmışız, bayraqdan yana çalışmışız. Biz bayrağı caldırıq, kişi. Bu kuruncaqlar bizim bayrağımızın üstündə, yeri ayağının altına koyup belə vırır üstünə. Şeydə icra hakimiyyətində, Nizamirənin icra hakimiyyətində. Coşkun Cəbrailov bura təzə veriləndə. Mart ayının 5-də getdim gidim yanına, təyfədəş dedim ki, mənə qəbul elə çox adam var. Dedim, təyfədəş sizə sözümü deyil. Prezident necə suallarla cavablandırmışsa, buna, mən də o sözləri buna tövsiyə kimi dedim ki, bax sizin prezidentimiz sizə bu şeylər elək ki, şahid ölərlərini köməkli göstərin, Qarabağ əllərini köməkli göstərin. Böyük prezident mənə qoymayıb ki, buram, mən duram bunlara köməkli göstərin. Dedim, nə deyirsiniz? Nə tər deyirsiniz? Sonra çıxdı getdi, o mənim yanına çıxdı getdi, o ne? Dür ki, şeydi, sabah sizi araşdırıb deyəcəyim. Səhərcə getdim, dedilər, xaş edir, biz də buralara gələ biləm. Get kimə şikayət edirsən elə. Dedim, utanmırsınız, ayıb uza gəlmirə, bizim hörmətli prezidentimizə gör nə qədər hörmətsiz deyirsiniz. Sizin hörmətiniz yox, qanacağınız yox, qabiliyyətiniz yox, mənliyiniz yox. Sizi bura təyin edən bizim hörmətli prezidentimizdir, siz ona da hörmətsiz deyirsiniz. Sizin nə tər şəxsiyyətsiz adamsınız ha? Və qədəş, mən gedim canımı qoyum. Özdə üç nəvəm var, balalarımın canına, nəvələrim birdən görsən o soyuqda titirirlər də, heç nə olmur axı. Aldığım pensiyadır da qardaş, pensiyayla mən uşaq dolandırıram. Bax, deyir ki, də kimə deyir. Gərdim bura, buradan 9-cu bölməyə rəisi Allah canını sağ eləsin, bizim yaxın qardaşdır. Esəvar müəllim deyirlər ki, Zəhvir, burada mənə deyirdi, Esəvar müəllim sana çağırır. Gedirdim ora, dedim Esəvar müəllim, qurbanım sizə, başıza dönüm, bana mən neyini. Gedirdim naziriyə. Dedim, ben mən kimə deyim sözümü, dərdim kimə deyim. Deyir, açıb, bizə də belə deyirlər, neyini, bizi qalırıq küçələrdə. Utandığımdan, paralarımın yanına qayıdıb çıxıb gedirdim evə. Dedim, cəhənnəm olsun, nə olacaq? Vaxt gələcək, bir gün gələcək, bizim hörmətli prezidentimiz yəqin ki, bunu görəcək. Nə köməkliyi eləyəcək, eləyəcək, eləməyəcək, eləməyəcək. 2019-cu ildə də apardım, Ulu Öndət Heydər Əliyevin adına andosun olaraq, burada da məktubda var. Bütün məktubları küçədə kopya elədim, apardım, qoydum qəbrin üstünə. 2 saniyə çəkmədi, götürəndə dedim, onu qoyun yerinə, möhkəm dedim. Dedim, onu qoyun yerinə, onu ya Heydər Əliyev oxuyacaq, balaca. Ya onu İlham Əliyev oxuyacaq, ya da ki, bunu Mehriban xanım oxuyacaq. Da burada başqa adam yoxdur. Mənə dedilər ki, sən şey gözləyir, başçı gözləyir. Gəlin bir başçı dedi, nə Heydər Əliyev, nə prezident, hə? Heydər Əliyev o dünyadadır, bu dünyada da bizi prezident təyin eləməyir. Ki, ki mənə deyirsən, baxdım bunların sifatına, balalarımıza nə tökdür. Dedim, utanın, ayıb uza gəlsin. Siz necə şəxsiyyətsiz adamsınızsa, bizim hörmətli prezidentimizə siz şəxsiyyətsiniz, ona hörmətsiz deyilsiniz. Dedim, şəxsən mən prezidentin yerini utan adam ki, sizin kimi dövlət məmurunu qoyan bura, gəlsin burada şey eləsin, icra başlı olsun. Tüpürüm sizin yerini kişiliyinizə, tüpürüm sizin qeyrətinizə, qeyrətinizə, namusunuzu qaytardıqda ola. Nə istəyirsiniz? Kişiliyinizi qaytardıqda ola, nə istəyirsiniz? Da bu ölkədə nə istəyirsiniz? Mən prezidentimizdən xahiş edirəm, başqasından yox. Nə naziri lazımdır, nə obisi, nə bubisi. Mən öz prezidentimizdən, Mehriban xanımla xahiş edirəm, məni qəbul eləsinlər, bax bir də göstərirəm, baxsınlar, baxsınlar. Bax, bu budur. Baxsınlar, 29 ildir kirayə yaşayıram. Ailəm, uşaqlarım, nəvələrim, bunların varı, dövləti başına dəysin. Mənə də köməkli eləsinlər, mən də yaşayıram. Balalarımı yaşadım. Sən neyini məsindir? Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.